Ukraynanın xarici işlər naziri Dmytro Kuleba Çinli həmkarı Wang Yi ilə görüşüb. Ukraynanın Rusiyanın havadarı ilə əlaqəyə keçməsi diqqət çəkib. Rusiyanın bu görüşə münasibəti də gecikməyib. Birləşmiş Ştatlar isə Çinin məqsədinin Kiyevə Rusiya ilə münaqişədə qurban kimi baxmasını və döyüşlər nəticəsində dəyən zərər barədə öyrənmək istədiyini bildirib. Ukraynanın xarici işlər naziri Dmytro Kuleba müharibə başlayandan sonra ilk dəfə Çinə səfər edib. O səfəri zamanı həmkarı Wang Yi ilə görüşüb. Görüş sülhün bərqərar olunması üçün keçirilib. Ukraynalı nazir ölkəsinin Rusiya ilə danışıqlara hazır olduğunu söyləyib. Kiyevin Moskvanın yaxın tərəfdaşı ilə birbaşa əlaqəyə keçməsi maraq doğurur. Dmytro Kuleba əlavə edib ki, Ukraynada ədalətli sülh Çinin strateji maraqlarına uyğundur. Bu məsələdə Pekinin qlobal sülh gücü kimi rolu vacibdir. Kuleba müharibənin zərərlərindən də bəhs edib. Onun sözlərinə görə, bu münaqişə təkcə Ukraynaya ziyan vurmur. Savaş beynəlxalq sabitliyə və qonşuluq münasibətlərinin inkişafına ziyan vurur. Ukrayna Xarici İşlər Naziri rəhbəri müharibənin hətta Çin və Avropa arasında ticarətin inkişafına da maneə yaratdığını bildirib. Çin Xarici İşlər Nazirinin sözcüsü Mao Nin ölkəsinin Ukraynaya yardım göstərməyə davam edəcəyini söyləyib. O, iki ölkə arasındakı əməkdaşlığın yüksək səviyyədə olduğunu diqqətə çatdırıb. Son illərdə Çinin Ukraynanın ən böyük ticarət tərəfdaşı və kənd təsərrüfatı məhsullarının lider idxalçısı olduğunu da vurğulayıb. Eyni zamanda bildirib ki, Pekin Moskva ilə Kiyev arasında davam edən müharibənin nizamlanmasında konstruktiv rol oynamağa davam edəcək. Çin və Ukrayna bir-birinə dost ölkələrdir. Hökumətlərimiz arasında illərdir ki, strateji tərəfdaşlıq qurulub. Hər iki ölkənin liderləri dəfələrlə vurğulayıblar ki, qarşılıqlı münasibətlərə uzunmüddətli perspektivdən baxmalı və Pekin-Kiyev əməkdaşlığını irəli aparmalıdırlar. Hesab edirik ki, bütün münaqişələr danışıqlar masasında həll olunmalıdır. Bu yaxınlarda həm Rusiya, həm də Ukrayna danışıqlara hazır olduqlarını bildirdilər. Şərtlər və vaxt hələ məlum olmasa da, biz sülhə kömək edən bütün səyləri dəstəkləyirik. Danışıqların bərpasında konstruktiv rol oynamağa davam etməyə hazırıq. Çin Ukraynadakı humanitar vəziyyətə diqqət yetirir, onlara yardım göstərməyə davam edəcək. Bundan başqa diplomatlar Ukrayna və Çin arasında ikitərəfli münasibətlərin vəziyyətini və perspektivlərini müzakirə ediblər. Dmytro Kuleba Ukraynanın Avropa İttifaqına daxil olması ilə bağlı danışıqların başlandığını da söyləyib. Rusiyanın isə görüşü diqqətdə saxladığı nəzərdən yayınmayıb. Prezidentin sözcüsü Dmytro Peskov bildirib ki, Moskva danışıqlardan heç vaxt imtina etməyib. Onun sözlərinə görə, Rusiya sülh danışıqları ilə bağlı Ukraynanın mövqeyinin təfərrüatını gözləyəcək.